Erməni deputatlar beynəlxalq strukturları ATƏT-in Minsk qrupuna həmsədrlik edən ölkələri, beynəlxalq və regional hüquq müdafiə təşkilatlarını Azərbaycanın davranışını pisləməyə çağırıblar. Ermənistan parlamenti qapalı qapılar arxasında müzakirə apararaq Azərbaycanın əsir düşən hərbiçilərin və mülki şəxslərin, o cümlədən Azərbaycanda əsirlikdə olan qadınların qaytarılmasının gecikdirilməsi siyasətini pisləyən bəyanat qəbul ediblər. Səsvermə zamanı lehinə 120 səs toplanılıb və qəbul edilib. Azərbaycan beynəlxalq ictimaiyyət qarşısında üzərinə götürdüyü bu tələbləri pozaraq Avropa İnsan Hüquqları Məhkəməsinin tələblərini pozaraq əsirlər və girovların əsil sayını gizlədir və onların geri qaytarılmasını ləngidir. Beləliklə bu vətəndaşlar müdafiə hüququndan məhrumdurlar. Mətndə həmçinin bildirilir ki, Ermənistan, Rusiya və Azərbaycan liderlərinin 9 noyabr 2020-ci il tarixli birgə bəyanatının 8-ci bəndində hərbi əsirlər, girovlar və həlak olanların meyitlərinin dəyişdirilməsi tələbi qeydə alınıb. Bildirilib ki, əsir düşən hərbiçilər, mülki şəxslər və qadınlar dərhal geri qaytarılmalıdır. Beləliklə, erməni tərəfi öz ölkələrindəki xaosu və qarışıqlığı yeni Azərbaycana qarşı iddialar qaldıraraq ört-basdır etməyə çalışır. İndiyədə əsir düşən qadınlar barədə bir kəlmə işlədilməsə də, indi əsir qadınlar ifadəsi də bəyanatda yer alır. Ermənistan parlamenti biraz düşünsə xatırlayar ki, müharibə dövründə Azərbaycana bir nəfər erməni əsilli qadın əsir düşüb, həmin qadın Bakıya gətirilib. Oteldə qonaq edilən qadına qutab və paxlava yedizdirildikdən sonra qarşı tərəfə Ermənistana təhvil verilib. Sonra da məlum olub ki, bu qadın mülki şəxs deyil, əslində hərbiçidir. Burada qonaq edilən erməni qadın ölkəsinə qayıtdıqdan sonra təzyiq altında Azərbaycana qarşı əks ifadələr səsləndirib və işgəncəyə məruz qaldığını bildirib. Bunu bir kənara qoyub, bu yaxınlarda ayın 26-sı anım gününü keçirdiyimiz Xocalı soyqırımını yada salsaq görərik ki, 1000 nəfərdən çox azərbaycanlı qadın həmin vaxt erməni-rus birləşmələri tərəfindən əsir götürülmüş, işgəncəyə məruz qalmış və zorlanmışdır. Bütün bunlara baxmayaraq 30 ilə yaxın zaman ərzində bu şəxslər haqqında və Avropadakı qurumlar nə də digər təşkilatlar heç bir iş görməyib. Yerdə qalan əsirlərə gəlincə fevralın 26-sı Azərbaycan Respublikasının prezidenti Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevin dayanmadan 4 saat davam edən çıxışı zamanı o bildirib ki, Azərbaycanda erməni əsir yoxdur. Biz onları beynəlxalq qurumların müşayiəti ilə qarşı tərəfə təhvil vermişik. Statın sonu.